pedagoglardan Kamenskinin belə bir fikri var ki, bilikli müəllim bilikli şagird, bilikli tələbə yetişdirər. Biliksiz müəllim susuz bulağa və yaxud da ki, yanmayan bir şama bənzər. Ancaq Lev Tolstoy deyir ki, müəllim ki, öz peşəsini sevir, o yaxşı müəllimdir. Ancaq həm peşəsini, həm uşaqları sevir, o əla müəllimdir. Ailədə biz 6 övlad olmuşuq. Anam Evdar xanım, atam da fəhlə olubdu. Baxmayaraq ki, fəhlə ailəsində doğulmuşuq. Biz hamımız ali təhsil almışıq, oxumuşuq. Yəni bu oxumaq bizim üçün bizim amalımız, məqsədimiz olub oxumaq. Ancaq oxumaq istəmişik biz, savadlı olmaq istəmişik. Hətta bizim yaşadığımız yerdə də həmişə deyərdilər ki, o ailə çox kasıb ailədir. Ancaq hamısı öz ağlı ilə, savadı ilə, qabiliyyəti ilə seçilən ailədirlər. Əliyeva Qızılı Mustafa qızı. 3 sentyabr 1956-cı ildə Şəri rayonunun Billava kəndində anadan olub. 1974-cü ildə Naxçıvan şəhər İslam Səfərli adına bir nömrəli orta məktəbi bitirib. Naxçıvan Dövlət Pedagoji Universitetinin Təbiət Coğrafiya Fakültəsinin kimya ixtisasına daxil olub və 1978-ci ildə ailə məktəbi müvəffəqiyyətlə bitirib. Həmin ildə Axura kənd orta məktəbinə kimya müəllimi təyin olunub. 1995-ci ildə ali kateqoriyalı müəllim adını alıb. 1998-ci ildə Şərur şəhər bir saylı orta məktəbində, 2002-ci ildən 2010-cu ilə qədər Şərur şəhər iki saylı orta məktəbdə müəllim işləyib. 2005-ci ildə Bakı Dövlət Universitetinin dissertantı olub. Dissertasiya mövzusu orta məktəb üzvi kimya kursunda karbohidrogenlər və onların oksigenli törəmələrinin oksidləşmə reduksiya reaksiyalarının tədrisinin elmi metodiki əsasları olub. 2008-ci ildə Naxçıvan Muxtar Respublikasının əməkdar müəllimi fəxri adına layiq görülüb. 2010-cu ildə Naxçıvan Şəhər Təhsil Şöbəsində metodist müəllim, 2012-ci ildən 2018-ci ilə qədər isə Naxçıvan Şəhər Təhsil Şöbəsində metod kabinet müdiri kimi fəaliyyət göstərib. 2018-ci ilin oktyabr ayından Naxçıvan Müəllimlər İnstitutunda metodist müəllim kimi fəaliyyətə başlayıb. Hazırda Ümumi Fənlər Kafedrasının müdiri vəzifəsində çalışır. 2014-cü il 27 sentyabrda Naxçıvan Dövlət Universitetində müdafiə edərək pedaqojika üzrə fəlsəfə doktoru elmi dərəcəsini alıb. Hazırda isə İnstitut Elmi Şurasının qərarına əsasən seçki yolu ilə İnstitutun dosenti seçilib. 2 metodiki kitab, ali təhsil müəssisələrinin magistratura pilləsi üçün bir proqram, bakalavr pilləsi tələbələri üçün proqram, 38 elmi məqalə və 10 tez isim müəllifidir. Mən 1956-cı ildə Şərur rayonunun Billava kəndində anadan olmuşam. Əslində o kənd hazırda mövcud deyil. Ancaq mənim kimliyimdə, pasportumda Billava kəndi gedir. Və o kəndin də adamları bulaq suyu içdiyindən o qədər saf olublar ki, yəni mən o kənddə doğulmamdan həmişə fəxr eləmişəm. Balaca bir kənd olubdu. Sonra biz Axura kəndinə köçmüşük. Orada 8-li orta məktəbdə oxumuşam mən. 8-ci sinifə qədərdir, daha doğrusu. Orta məktəb yoxdur. O zaman ya qızlar gecə məktəbində oxuyardılar, oğlanlar isə Şərur rayonda məktəblərə, orta məktəblərə gedirdilər. 9-10-cu sinifə orada oxuyurdular. O zaman mən 8-ci sinifi bitirdikdən sonra gəldim Naxçıvan şəhərində. Valideynlərim məni bir nömrəli tam orta məktəbə qoydular, çünki burada mənim daim vardı. Valideynlərim əslində çox kasıbıdır. Atam fəhlə idi, anam Evdar xanım idi. Baxmayaraq ki, çox kasıbıq biz. Ancaq onlar istəyirdilər ki, mən oxuyam. Yəni o kənddə ümumiyyətlə az qızlar az oxuyardılar. Yəni mən o kənddə institutu bitirib gedəndən sonra birinci ali təhsilli qız mən o kənddə getmişəm müəllim kimi. Ən birinci institutu qutaran mən olmuşam. Ondan sonra olubdu, çoxdur, hazırda çoxdur. Mən orta məktəbi Naxçıvan şəhərindəki İslam Səfərli adına bir nömrəli tam orta məktəbdə oxumuşam. Yəni orada da yaxşı oxuyurdum, çox yaxşı oxuyurdum. Bizim direktorumuz vardı Adilə müəllimə, bizə həm də dərs deyirdi, həmişə mənə nümunə çəkirdi sinif yoldaşlarıma.
Bizim müəllimimiz var idi, Hüseyn Məmmədov. Azərbaycanlı ədəbiyyat müəllimimiz idi. Həm gözəl insanıdır, həm də çox gözəl pedaqoqudur. Mən ondan çox bir şeylər öyrənmişəm indi öz fəaliyyətim dövründə. Həmişə mənim inşalarımı aparıb paralel bizim siniflərimizdə oxuyarmış. Və deyərmiş ki, bax o kənddən çıxan siz qıza baxın. O tərəfi dağ, bu tərəfi dağ. Ancaq oradan çıxan bir qıza baxın, onun yazdığı inşiyə baxın. Tənəffüsdə gördüm ki, qızlar gəlib maraqlanırlar ki, burada məni soruşurlar. İnşam haqqında deyirlər ki, Hüseyn müəllim inşasını oxuyur bizim sinifdə, çox bəyənir yazdığı inşaları. Sərbəst mövzuları çox yaxşı yazırdım. Belə oranı da bitirdikdən sonra mən əslində həkim olmaq istəyirdim. Çox böyük arzum idi ki, axala geyim, həkim olum. Sadəcə bizim ev şəraitimiz, kasıbçılığımız, atam deyir ki, mən sizin hər kezi başıda oxuda bilmərəm. O, mən sizi necə oxuda bilərəm? Mən çox əzab çəkdim, narahat oldum ki, mən həkim olmaq istəyirdim. Yəni, çox oxumuşdum, çox çalışmışdım. Mən sinif yoldaşlarım müəllim yanına hazırlığa gedirdilər, repetitor yanına. Məndə pulum yoxdu, mən gedə bilmirdim, özüm oxuyurdum. Bir də onların mən hazırlıq dəftərlərini alıb, oradan müəyyən qeydlər eləyirdim, bəzi yerləri köçürdürdüm. Yenə də yəni, özümə inanırdım ki, mən tibb universitetinə girə bilərəm. Naxçıvan o zaman pedagoji institutu gedirdi və qəbul olundum kimyaya ixtisasına. 74-cü ildə, 78-ci ildə isə oranı mən bitirdim. İnstitutu qutarandan sonra elə birbaşa təyinatım, mən həmin öz kəndimizə təyinatı aldım. Kəndimizdə kimya müəllim kimi fəaliyyətə başladım. Yəni, məsuliyyətlə başladım. Bəzən mənim orada, məndən sonra qutaran müəllimələr var idi. Deyirlər ki, siz ona görə çox qabığa getdiniz ki, yəni siz elə bir İnstitutu qutarandan sonra çox üzərinizdə çalışdınız, həm də tez ailə qurmadınız. Biz tez ailə qurduq, uşaqlar, ailə imkan vermədi, biz öz üzərimizdə çalışaq. Bizim dərs müdürümüz var idi, dərs müdürümüz. Şəhri rayonundan kim gəlirdi dərsdə məktəb yoxlamağa, gətirirdi mənim dərsimi. Mən də bir gündə Altay Tağzadəni gətirib, mən də bilmirəm, bu ədəbiyyatçıdır. Oturublar dərsimdə, keçirəm dərsi normal, sonra bilirəm, deyirəm ki, vəli müəllim, bu ədəbiyyatçıdır, bu mən niyə dərsimə gətirmişsiniz? Deyir ki, yox müəllim, biz bilirik ki, orada nəsə alınacaqdır. Aslan müəllim vardı, Şəhri rayonda təhsil şöbəsində inspektor, kimya üzrə inspektorudur. O gəldi bir gün mənim dərsimdə oturdu, onun sinif uşaqları idi. Ya da bəlkə deyərim, oxusəşmir idi Xüsusiyyənin 9 sinifdi, üzvü kimya dərsi deyildi, qeyr-üzvü kimya dərsi idi, 9 sinif uşaqları idi. Mən dərsimi bütün sinif oxuyurdu. Əl qaldırırdılar dərsə hər biri, çıxırdılar. Nə reaksiya verirdim, deyirdim ki, onu oxusəşmir idi Xüsusiyyə reaksiyasını düzək görürüm, düzəldirdilər. Asıl müəllim oturdu dərsimdə, baxdı ki, mən nə sual verirəm, bütün uşaq dərsdə iştirak edir. Mən yeni dərsə, uşaqlar yeni dərsimizi izah eləyək, keçək yeni dərsimizin adını deyəndə, Aslan müəllim durdu ki, müəllimə, bağışlayın, mən gedirəm, sağ olun müəllimə. Mən çox narahat oldum, fikirləşdim ki, görürsün, mənim dərsim xoşuna gəlmədi, niyə yarım çıx getdi? Mən belə düşünürdüm ki, hətta mənə də dinləyəcək axıra qədər. Gedib müəllimlər otanda direktor, digər müəllimlər olub deyib ki, bax, belə cavan müəllimənin iş təcrübəsini yaymaq lazımdır. Bu kəndlərdə bunlar işləyirlər, bizim belə yaxşı müəllimlərdən xəbərimiz yoxdur. Ondan sonra mənim iş təcrübəm rayon məktəblərinin arasında yayıldı. Və ali kateqoriyalı müəllim adını aldım.
Sonralar biz geldik, köçdük Şəhri rayonuna. Şəhri rayon bir nümrəli tam orta məktəbdə işlədim bir 4-5 ildə. Sonra elə oldu ki, 2 nümrəli məktəbdə mən fəaliyyətimi 2 nümrəli məktəbdə davam elətdirdim. Mən dedim ki, mən müdafiə eləyəcəm. Mən mütləq müdafiə eləyəcəm. Yəni, mən niyə bir yerdə durum? Necə ola bilər? Mən şagirdlərim Amerika gedib çıxıb, müdafiə eləyiblər, onların dərəcələri var. Mən bir yerdə qalmışam. Bizim müəllimimiz var idi, Qasım Hüseynov, kimyaçı idi. Əslində, o sonradan Naxçıvan Dövlət Universitetində rektorda işləmişdi. O bizim, bizə 74-78-ci illərdə bizə dərs demişdi, həm də bizim o kuratorumuz olmuşdu. Mən Bakıya getdim, ona müraciət elədim. Dedi ki, olar. Və mən elmi iş götürdüm 2005-ci ildə. Və Baş Dövlət Universitetinin ödənişli əsaslarla dissertantı oldum. İki nümrəli məktəbdə işləyə. Sonra iş ilə gətirdi ki, müdafiə eləməmiş 2008-ci ildə mənə Ali Məclisin sədrinin sərəncamı ilə Naxçıvan Muxtar Respublikasının əməkdar müəllim adı verildi. Müəllim günündə. Yəni bu mənə o qədər belə sevindirici bir xəbər oldu. Sanki ürəyimə dammışdı. Müəllim günü yaxınlaşırdı, mən televizorda izləyirdim xəbərləri ki, birdən mənim adım çıxar, orada mənə əməkdar ad verərlər. Ürəyimə doğrudan, ürəyimə dammışdı, izləyirdim yenə. Birdən baxdım ki, əməkdar, hörmətli sədrimizin sərəncamı oxunur, əməkdar adlar haqqında. Tez durdum televizorun qabağında. Dedim ki, birdən mənim də adım olar. Baxdım ki, mənim də adımı oxudurlar, Əliyeva qızılı, Mustafa qızı. İnanın ki, elə bildim və ki, mənə dünyanı bağışladılar. Şəhri rayonuna məktəbdə işləyəndən sonra biz elə oldu ki, mənim övladlarım universitetdə oxuyurdu. Biz qızlar gedib gəlirdi, sonra oğlanlar burada oxudular. Həmin vaxtı biz istədik ki, Naxçıvana köçək. Yəni, bu uşaqlara görə dedik ki, bunlar əziyyət çəkəcəklər də. Biz gəldik Naxçıvana. Mən 2 il Naxçıvan Şəhər Təhsil Şöbəsində məni ora metodist müəllim kimi götürdülər. Həm də 8 nömrəli tam orta məktəbdə mənə oradan dərs verdilər. Öz ixtisasım üzrə. Və o zaman mən 2 il şəhərə gedib gəlirdim. Mən orta məktəbdə işləyəndə də, yəni, bilmirəm, o məsuliyyət elə bilirəm mənim qanımda olubdur. Mən dərsi sinifdə öyrətməmiş, mən çıxmamışam, heç vaxt. Mənim dərsimi şagird də, indi də tələbələr. Mən tələbələrə də indi auditoriyada dərsim mənimsədirəm. Daha indi demirəm ki, mən mühazirə dedim, tələbə kitabxanadan tapsın, özüm materiallardan tapsın. Yox, elə deyil. Mənim üçün necə orta məktəbdə uşaqları sinifdə öyrədirdim. Qaranlıq heç bir məsələ qalmasın. Hazır vəziyyətdə mən onları evə göndərirdim. Həmişə də yüksək bal toplurdular, həmişə seçilirdilər, həmişə sınaqlardan müvəffəqiyyətlə çıxırdılar. İndi yenə də, institutda da, mən təhsil şöbəsində işləyəndə, Naxçıvan Dövlət Universitetində saat hesabı müəllim kimi orada fəaliyyətə başladım. Ümumiyyətlə istəyirdim ki, mən daha institutda gedəm. Belə düşünürdüm. Çünki mən müdafiə elədim. Müdafiə eləyəndən sonra mənə pedagogika üzrə fəlsəfə doktoru, yəni təlim və tərbiyənin nəzəriyyəsi və metodikası, kimyanın tədrisi metodikası üzrə mənə deməli fəlsəfə doktoru adı verildi, elmi dərəcəsi verildi. Mən yenə də Naxçıvan Şəhər Təhsil Şöbəsində orada işləyirdim. Ancaq onda daha metodist müəllim yox, mən demədim onu. Demək, 2 il mən orada metodist müəllim işləyəndən sonra məni metod kabinet müdürü seçdilər. Yəni, mənim orada özümün işçilərim vardı, metodistlərim vardı. Bütün
fəaliyyətimiz bir yerdə idi. Metodistlərlə bir yerdə. Mən də metod kabinet müdürü kimi tədbirlərin hazırlanması, bütün təşkilatçıl işləri biz bir yerdə yerinə yetirirdik. Və o zaman mən müdafiə eləyəndən sonra yenə də orada işləyirdim. Məsələn, əməkdar müəllimi deyim, eyni zamanda fəlsəfə doktoru, alimi dərəcəsi, elmi dərəcəsi adını almışdım. Ancaq fəaliyyətimlə bağlı vaxt məhdudiyyətindən, məsələn, mən kitab çıxara bilmirdim, bir elmi məqalə hazırlamağa zamanım olmurdu deyə düşünürdüm ki, mən instituta getməliyəm, universitetə getməliyəm, elmi fəaliyyətimi davam elətdirim, kitablarım olsun, məqalələrim olsun, dosentlik adı alım, yəni bir yerdə istəmirdim qalam. Ona görə elə mən təhsil şöbəsində işləyəndə, Naxçıvan Dövlət Universitetində saat hesabı müəllim kimi orada işləyirdim, düşünürdüm ki, müəllim kimi sonra keçərəm. Sonra tali ilə gətirdi ki, mən Naxçıvan Müəllimləri İnstitutunda və mən orada əvvəl metodist müəllim kimi fəaliyyətə başladım. Biz orta məktəb müəllimləri, dahi sinif, hansısa bir fən müəllimləri, biz onlara təlim kursları keçirdik. Mən o təlimçi müəllim kimi orada bir müddət fəaliyyət göstərdim. Sonra isə orada məni kafedra müdürü təyin elədilər. Həm Dövlət Universitetində işləyirəm, saat hesabı müəllim kimi, ancaq Naxçıvan Müəllimləri İnstitutunda kafedra müdürü kimi işləyirəm hazırda, məqalələrim var hazırda, mən ora gedəndən sonra əvvəldən də məqalələrim var idi. İndi hazırda 38 elmi məqaləm, 2 kitabım, 2 proqramım müəllifiyəm. Xaricdə məqalələrim çap olunub, müəyyən impact faktorlu jurnallarda çap olunub məqalələrim, yerli jurnallarda, institutumuzun elmi əsərlər jurnalında və s. belə məqalələrim var. Yəni gələcəkdə İnstitut Elmi Şurasının deməli Elmi Şurası məni dosentlik kimi elmada layiq görübdü hazırda. Yəni İnstitutun dosentiyəm mən hazırda. Ümumi Fənlər Kafedrasının müdürüyəm. Kimya dərsində öz ixtisasımı da həm Dövlət Universitetində həm də öz İnstitutumuzda davam elətdirirəm. Mən bütöv ailəyə çox önəm verirəm. Yəni, mən auditoriyada da, tələbələrə də o məsləhəti görürəm. Həmişə deyirəm ki, ailəni qorumaq lazımdır. Övladlara həm ata lazımdır, həm ana lazımdır. O övlad ki, ya atasız, ya anasız böyüyür, mütləq onların bir cəmiyyətdə haradasa bir depressiyası olur, bir narahatlığı olur, bir sıxıntısı olur. Ona görə mən övladlarımı o qədər çox sevmişəm ki, yəni həmişə Allahımdan istəmişəm ki, bütün ailə olsun. Mən o cür təsəvvür eləməmişəm ki, mən uşağı tək böyüdüm və yaxud da ki, bizim evimizdə haradasa yarımçıq bir ailə. Onu ağlıma belə gətirməmişəm heç bir zaman. Övladlarıma mənə elə gəlir ki, bu çox bağlılığımdan irəli gəlir. Ailəyə verdiyim dəyərdən irəli gəlir ki, ailə bütövlük olsun, ailədə uşaqlar sağlam böyüsünlər, uşaqlar niçbin böyüsünlər, uşaqlar fikir, qəm çəkməsinlər ki, atam harada, anam harada. Yəni, bunlar məni narahat eləyən, üzən bir məsələlər olubdur. İndi də, yəni, cavanlardan eşidəndə, biləndə mən çox üzülürəm belə məsələlərə. Biz haradasa 40 ilə yaxın Həsən müəllimdən ailə qurmuşuq və bizim 4 övladımız olubdur. Böyük qızım Günay konservatoriyanı qutarıbdı. Günay ikinci təhsil, hüquq fakültəsini bitirəndən sonra ailə qurdu. Hazırda Bakı şəhərində yaşayır.
iki evladı var. Və Nəsim rayon məhkəməsində hakim köməkçi işləyir. Aygün də hüquq fakültəsini bitirib, sonra onun magistraturasını bitiribdir. Bakıda yaşayır hazırda, onun da bir evladı var. O da Səbay rayon məhkəməsində hakim köməkçi işləyir. Musa oğlum iqtisadiyyatı bitiribdir. Orta məktəbdə o, deməli, fərqli müəssisəti ilə qutarıbdır. İnstitutda qırmızı diplomla bitiribdir, iqtisadiyyatı qutarıb. Hazırda Kəncəli rayonunda, Naxçıvan Bancın filialında oranın müdir vəzifəsində çalışır. Və Orxan, lap balaca övladımız, Naxçıvan Dövlət Universitetinin fiziki tərbiyə və gənclərin çalışa qədərki hazırlığı fakültəsini bitirdi. Dövlət Sərhəd Xidməti ora qəbul olundu. 5 nəvəm var. Mən onu deyim ki, həqiqət yolu çox çətin yoldur. Ancaq o yolun zirvəsinə gedib çatanların qarşısında gözəl mənzərlər açılır. Yəni bunu mən həyatda görmüşəm və eyni zamanda mən müşahidə eləmişəm, şahid olmuşam. Mən həmişə düzlük tərəfdar olmuşam. Mənim düzlük amalım olubdur, məqsədim olubdur. Obyektivliyi həmişə sevmişəm. Hər yerdə insanlara ədalətlə yanaşmağı sevmişəm. Yəni müəllim kimi yox, ümumiyyətlə, qanunda olubdur obyektivlik, düzlük, humanistlik. Yəni bu keyfiyyətləri mən çox istəmişəm, insanlara o cür yanaşmışam. İnsanlarda xoşluyuram ki, humanistik olsun, insanlar xeyirxah olsun, yaxşı əməllər sahibi olsun. Yaxşı əməl həmişə adamın öz qarşısına çıxır. Yaxşı əməl həmişə onun övlətlərinin qarşısına çıxır. Ona görə mən həmişə yaxşılıq tərəfdarı olmuşam. Həmişə istəyirəm ki, mən öz savadımla irəliyə gedeyim. Mən öz qabiliyyətimlə irəliyə gedeyim. Mən öz təmkinimlə, öz, o necə deyərlər, qabiliyyətimlə, təmiz adımla mən irəli gedim. Çox şükür Allaha elə də olubdur. Mən etiraf eləyirəm ki, mən müəllimlik istəmirdim, həkim olmaq istəyirdim. Mən həyatımda belə bir yanlışlıq oldu. Mən indi bilmirəm, öz peşəmi o qədər sevirəm. Mənim yaxınlarda bir görüş oldu, orta məktəb məzunları idi, mən də ora müəllimləri dəvət eləmişlər. Orada mən şahidlərimdən biri dedi ki, qızılı müəllimə indi hazırda mən deyirəm ki, uğurlu müəllimdir. Yetirmələri... Yəni, davam eləyir, yetirmələri hər yerdədir. Yaxşı müəllim kimi biz həmişə onun hörmətini saxlamışıq. Bizə belə yaxşı dərs deyirdi. Bizi necə öyrədirdi, biz institutda oxuyanda da o savadımızdan istifadə edirdik. Yəni, mən baxdım ki, mən ancaq elə müəllim üçün yaranmışam. Mən gördüm ki, mən həm öyrədirəm, həm də tələb eləyirəm onu. Bəli, mən xoşbəxt anayam. Ona görə ki, mənim ağıllı övlatlarım var. Mən onlarla fəxr eləyirəm, onlarla nəfəs alıram, qürur duyuram. Hər yerdən onların xoş sədasını eşidirəm. Onların savadlı olmalarını, onların ağıllı olmaqları. Məni bilirsiniz nə qədər ömrüm uzadır, məni sevindirir, mənə dünya bəxş eləyir. Yəni, mənim nə problemi olursa olsun, mən övlatlarımı o cür gözəl görürəm, ağıllı görürəm, ağıllı nəvələrimi görürəm. Onlarla fəxr edirəm, qürur duyuram və ömrüm uzanır inanın. Hər bir övladın borcudur ki, valideynlərinə qarşı
həmişə hörmətlə, nəzakətlə davransın, onların qayğısına qalsın. Mən övladlarımdan o qayğını, nəvazişi görürəm və özümü çox xoşbəxt hiss edirəm. Dünyada ən böyük arzum odur ki, mənim övladlarımın da övladları öz valideynlərinə, atalarına, analarına o cür sağı qayğı göstərsinlər. O zaman mənim övladlarım da mənim kimi qürur duysunlar ki, mənim belə ağıllı, gözəl, savadlı övladlarım var. Mənim ondan böyük xoşbəxtçilik yoxdur. Dünyada ən böyük xoşbəxtçilik övladlarla fəxr eləməkdir. Nə qədər varın da olsa, pulun da olsa, nə olursa olsun, övladlarının ağıllı, savadlı, müəyyən mövqedə olması valideyn üçün ən böyük xoşbəxtlikdir.